Qeyd edim ki, Kənd Təsərrüfatı Nazirliyi bu arada vətəndaşlarla xidmət və sosial innovasiyalar agentliyi ilə birlikdə təsərrüfat texnologiyaları məxsus startaplara dəstək verəcək InnoLand İnkubasiya və Akselerasiya Mərkəzi yanvar 20-sinə də Kənd Təsərrüfatı Texnologiyaları üzrə startapların akselerasiyası proqramına qəbul elan edib, müraciətlər arasında seçilən 5 startapın həyata keçirilməsinə dəstək veriləcək. Bundan sonra isə gələcəyin fermeri layihəsi işinə başlanılacaq. Sırf ölkədə aqrar sahədə, kənd təsərrüfatı sahəsində ideyaları olan, bu sahədə belə deyək, öz fikir sahibləri olan, öz ideyalarını biznesə çevirmək istəyən gənclərə və ümumiyyətlə bu sahədə müəyyən mənada biznes qurmaq istəyən, hətta bunlar fermerlər ola bilər, bu şəxslərə dəstək verməkdir.